palatada yaşayıram. Bu mənim palatamda kimsa Kanalımıza müraciət edən Astara rayon sakini İlhamə Hüseynova deyir ki, baxımsız və yararsız bir çadırda uzun illərdir yaşam savaşı verir. Qış aylarında isə yağış suları onların başına axır. Üç uşaq anası bu dözülməz şəraitdən çıxmaq üçün aidiyyatı qurumlara müraciət etsə də heç bir nəticəsi olmayıb. Son olaraq üzünü hər zaman birliyi ilə seçilən Azərbaycanın qeyrətli oğullarına səslənərək ona kömək edilməsini xahiş edir. Biz də inanırıq ki, ailəyə tez bir zamanda Azərbaycan xalqı öz dəstəyini göstərəcək. Hüseynova İlhamə, Süleyman qızı, Astara rayon 2 kəndində yaşayıram. Palatada yaşayıram. Bu mənim palatamda, hamısı cırıq-cırıqda, bura sökülüb. Hamısı cırıq-cırıqda pəncərələr. 3 uşaq böyüdürəm, 2 oğul böyüdürəm. Bugün sabah əsker aparacaqlar. Xahiş edirəm. Mənə kömək edin, bir ana kimi bütün orqanlara mən müraciət etmişəm. Heç kim mənə kömək edir, heç kim mənə cavab vermir. Xahiş edirəm, bu hələ yaydır. Bunun qışı gələndə heç burada mümkün deyil. İlanzat hamısı evdə olur. Bu da mənim yaşam. Qonaq da burada, uşaq da burada, yemək də burada. Hər şey burada. Yaşamaq mümkün deyil. Xahiş edirəm, mənə kömək edin, bir ana kimi. Burada kalmak mümkün değil. Bizim məktəbə getirmek istedik. Yolumuz pul kalçıqdır. Burası sudamızı, paltarımız yoktur yemeye. Evimiz yoktur, qala bilmirik burada. İstidi, ilan gəlir, yürür evə. Sonra yağış buradan damcılıyır. Sonra qardır, soyuq olur. Kalmak olmur burada.